Salam dostlar. Mən bugün kəbapır hazırlayacağam. Bunun üçün qoyun əti götürmüşəm. Burada 1 kilo qoyun əti var. İlk öncə qoyun ətini bir baş soğan və 2 dilim limonla suda 20 dəqiqə pörtlədəcəyəm və kəfini yığıb ayrı bir qazanda bişirəcəyəm. Bunun üçün bunu ilk öncə başqa bir qazanda belə qaydada pişirdikdə qoyun ətinin həm dadı yaxşı olur, iyisi gedir. Həm də ki ləzzətli alınır kəlapır. İndi isə hazırlama qaydasına keçək. Bu şəkildə üzərinə su çıxana kimi su tökürəm. Qoyuram 20 dəqiqə qaynasın. Qaynadıqdan sonra kəfini yığacağam və pişmə qaydasında çəkəcəyəm. Kəlapırın ətini 20 dəqiqə suda qaynatdım. İndi isə keçirəm hazırlamağına. 4-5 adət soğanı belə fal-fal doğradım. Ən altdan düzürəm. Biraz soğan. Əti 2 adət pomidor. İki ədəd biber doğradım və yenə soğan. Sarı kök verəm. Və istəsəniz kəkli kötü da vura bilərsiniz yeməyə. Mən kartof da əlavə edirəm. Siz istəsəniz etməyə də bilərsiniz. Və ətin suyundan 2 stəkan bura əlavə edəcəm. Ağzını örtüb vamodda bişirəcəyim yeməyi. Yeməyi ocağın üstünə qoydum. Ağzını örtürəm. 1 saat ağzını açmadan bişəcək yemək. Zəif odda.